Salam dostlar, hər birinizi xoş gördük. Mən Müzəffər İsmailov. Bugün sizlərə mənə ən çox verilən suallardan birisi eBay-dan nə almışsan, nələri gətirmisən, eBay-dan məhsul almaq güvənilirmi və əlverişlidirmi? Necə ala bilərəm? Deməli, bugün sizlərə eBay-dan yeni aldığım Niver Işıq firmasına məxsus olan dairəvi işıqdan bəhs edəcəm və qutu açılımını göstərəcəm. Bugün ayın 7-sidir, 7 iyulda bu məhsul artıq gəldi mənə Azərbaycanda evimdədir. Bugün açıb baxmışam və sizə də qutu açılımını göstərəcəm. İçindən nələr çıxır, Azərbaycandan ala bilərdim mi, alsaydım nələri itirərdim, Amerikadan aldım, nələri qazandım, bu kimi sualların cavablarını gözləyin, gəlir indi. Qutu açılımını edəcək sizinlə birlikdə və məhsul həqiqətən əlverişlidirmi, istifadə etmək olan bütün bu sualların cavabını birazdan görəcək. Siz izləməyə davam edin. İlk öncə dostlar, videoya deməli, qutunu açmadan öncə bu məhsulun mənə nə vaxtdan, neçə günə gəlib çatdığı və s. detalları göstərəcəm. İndi burada bəzi yerlər bulanıq hissedəcək, çünki belə deyək də, şirkət və s. reklam olmasın deyə. Deməli, çəkisi 5 kilo 440 qramdır. Qiyməti məhsulun, bu New York firmasının işığının qiyməti Amerikada 69 dolar 99 sentdir, yəni 70 dolar təqribən və mən kargoya ödəmişəm 32 dolar 60 sent. Bunlar belə deyək də, toparlayanda gəlib çıxır təqribən 70 plus 33 yuvarlaqlaşdırsaq 103 dolar, bu da 175 manat. Yuvarlaqlaşdırsaq 180 manat deyək. Azərbaycanda da bu işığın ən ucuz qiyməti mən baxdığım dönəm 250-270 manat arasında dəyişirdi. 180 manat, 250 manat ən ucuzu götürsək ki, mən bildiyim qədərli bu qiymətə hal-hazırda yoxdur. Haradasa 70 manat minimum qabağayam, sırf yəni Amerikadan aldığıma görə. Amerikada bu məhsulun qiyməti cəmi 70 dollardır. Sadəcə olaraq kargo şirkətinə 33 dollar vermişəm. Alarkən nəyə fikir verdim? Deməli, firma güvənilirmi? Rating, satış reytingi ən çox satan və ən ucuz satan firma bu idi. Səhv edəmirəmsə, müştəri xidmətlərinə baxan şəxsin adı Richard idi. Richard yazdı ki, yollarda olan problemlə, yəni belə deyək, kargo şirkəti ilə olan problemlə bağlı ola bilsin ki, məhsul gecikə bilər. Yazdım ki, bəs mənə təcili lazımdır. Bir gün keçdikdən sonra məhsulun onların kargo şirkəti ilə göndərildiyini gördüm və artıq 26 iyunda, iyunun 26-sında məhsul mənim kargo şirkətimin xarici ambarındaydı. Və Richard mənə o yazdığı qısa bir mesaja görə, belə deyək ki, məhsul kargo şirkəti ilə bağlı gecikmə ola bilər mesajına görə, sırf buna görə üzr istəmək üçün, belə üzr xahiş etmək üçün mənə bu hədiyəni göndərib. Yəni, bu da ona görə də təşəkkür və keçək qutu açılımına. Deməli, ilk öncə qutudan belə bir ikinci bir qutunun içində ştativ var işıq üçün. Bu özü də həmin işıqda New York firmasına məxsusdur. Deməli, məhsulu daha rahat görməyiniz üçün biraz kadri genişləndirdim. Belə bir ştativ gəlir. Verdiyimiz 175 manata nələr daxildir, sizə bir-bir göstərəcəm. Belə bir ştativ gəlir. Ştativ həqiqətən, belə deyək, dözümlüdür. Küləkdən, mən buradan Azərbaycandan bir dənə 50 manata ştativ almışdım. Belə deyək, adi softboxu düzəməli saxlamır. Küləyə əsəndə o yana uçur. Əsməyəndə bu tərəfə uçur. Belə bir ştativ. Amma bu həqiqətən, belə deyək, keyfiyyət cəhətdən, yəni adi bir dəmirin qalınlığı filan hiss edirsən ki, həqiqətən firma malıdır və verdiyin pula dəyər. Deməli, belə bir ştativdir. Uzunluğu mən bildiyim qədərlə səhv etmirəmsə 2 metrə qədər olmalıdır. İndi təqribən açıb yoxlayaq. Tam açmamışam heç.
hardasa 1 metre 1.70 olar yəqin ki, ölçüsü 1.70 uzunluğundadır, 3 qat açılır. Bunu qoyduq bir kənara. Keçdi ikinci əsas məsələ. Bunu kənar edək. Keçdi əsas məsələ belə bir çantadır. Niyə varam? Çantanın içindən belə bir dairə, yəni LED işığımızdır. 18 inç gedir, yəni ölçüsü balaca deyil. Buradan o baha qiymətə aldıqlarınızdan deyil də. Baha, daha doğrusu qiyməti baha olub, dairəsi balaca olanlardan deyil. Bu bir, yəni çantanın içindən çıxanları bir-bir göstərəcəm. Və içindən belə bir kutuda bütün ləvazimatlar çıxır, çantada başqa heç nə yoxdur. Bu işığımız, dairəni göstərəyim sizə. Sonra bu da kutudur, kutuda da demək olar ki, nə gəlibsə hamısını bircə-bircə sizə göstərəcəm. Deməli dostlar, kutu içində nələr var? Kutunun içindən bu dairədir heç. Bu dairənin qabağı üçün belə bir işıqdır. Əlavə səslər olarsa üzüldü sayın həqiqətən 4 dənə bundan. Sonra belə yəni sarı rəngdə olanı sırf yaxşı görəsiz deyə maksimum çalışıram. 4 dənə qabağı üçün həm ağ, yəni ağ işıq istəyirsinizsə o birisini istifadə edəcəksiniz. Sarı təhər işıq istəyirsinizsə, yəni make-up rəngi də bundan istifadə edəcəksiniz. Bu telefon buna həmçinin işığın bu qabağına qoşub telefonla da idarə etmək olar. Yəni belə deyək də telefonun kamerasını uzaqdan bluetooth vasitəsilə qoşursunuz və uzaqdan komanda kimi istifadə edirsiniz. Bu onun üçündür. Bluetooth vasitəsi yəni işləyir, 100% yoxlamışam. Bu telefonu taxmaq üçündür. Sonra belə bir dəmir var. Bu da əlavə belə deyək də ştativi sağa sola eləmək biraz həqiqətən çətin olur. Ona görə də bunlar belə bir elastiki məhsul qoyublar ki, əymək filan rahat olsun. Sonra üstündə gələnlərdən birisi də budur. Bu nə üçündür deyim? Bu fotoaparatı və yaxud da telefonun bu başlığını bura keçirib, üstündə o indi sizə tanıtımını göstərəndə göstərəcəm hara. Həmin yerə taxırsam fotoaparatı və yaxud da bu telefonu keçirib çəkicləri rahat edəmək üçün. Sonra bu bir kabeldir. Bu bir kabeldir, yəni toka taxan yeri. Bu belə deyək də Azərbaycanlıların istifadə etdiyi Vilka dədə baba bizimkilər. Bu əsasən Amerikada çox istifadə olunan Vilka. Bu şunuru var, bu şunuru. Şahid olmuşam ki, əksər firmalar sırf bu şunuru götürürlər. Üstündə gəlir, halbuki məhsulun üstündə gəlir, ayrıca satırlar. Yəni, belə, bilin. Kutudan nələr çıxır? Hamısını bura bircə-bircə düzdüm. Bircə-bircə göstərdim. İndi isə qurulumunu göstərəcəm. Necə qurulur, nələri, necə etmək lazımdır. İndi sizə necə quraşdırılır filan bütün prosesi göstərəcəm. Videonu sona kimi izləyin. Çünki bəzi incə məqamlar var ki, bunun istifadəsi ilə bağlı insanlar alır, belə deyək, pul verir, amma düzgün effektini görmür. Bütün məqamları, bütün detalları deyəcəm. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Video haqqında rəyləriniz önəmlidir.
və budur. Tik-tik ISO-nu azaldıq, artıq görürsünüz, yəni səhərdən fotoaparatı istifadə edirdim 1600 ISO-da 1600. İndi isə 100 ISO-da belə normal effekt verir. 100-200. Fotoaparatı qoşub ora taxmaq alıb. İndi görəcəksiniz onu da. Necə edirik deyə. Mən dostlar, bu işıqsız versiyadır. Yəni fotoaparatın öz işığı ilə hal-hazırda diafragma 2.8, ISO 1600 və kameranın shutter speed-i 30. Hal-hazırda evin işığı da yandıdır. Onu da nəzərinizə çatdırım. Əgər həqiqətən bu işıqla keyfiyyətli bir sinematik effekt almaq istəyirsinizsə, edəcəyiniz balaca bir nüans var. O da ki, ətraf işığı söndürün. Yəni, özünüzü çəkirsinizsə və yaxud da hər hansı bir məhsulu çəkirsinizsə, bu aldığınız ring light, yəni dairəvi işıq sizi bütün demək olar ki, işinizi əvəz edəcək. İndi işığı söndürürəm. İşığı söndürürəm, gəlirəm bunun işığını yandıracağam və fərqi hər halda görəcəksiniz. Deməli, ISO 1600 idi, avtomatik salırıq. Oba. Bunu 100-ə salırıq. 200-300. Və dostlar, oba. Bu da sizə fərq. Belə deyək, gözəl bir fərq. İndi heç bir əlavə işıq yoxdur, sırf aldığım bu işıqla çəkirəm. Yəni, həm foto üçün, həm video üçün həqiqətən əvəz edilməz. 175 manat. 175 manatınızdan keçib rahat ala bilərsiniz. Əlbəttə. Bu videonun da sonuna gəldik. Videonun sonunda daha hansı məhsulu belə deyək, açılımını etmək istəyirsiniz, bu barədə yazın və hansı məhsulu gətirməmi istəyərdiniz. Əsasən, foto ilə bağlı, video ilə bağlı olan məhsulları çox gətirirəm. Bunu da nəzər alın, zəhmət olmasa. Ən əsası, kanalıma abunə olmağı, videonu bəyənməyi və paylaşmağı, videoya rəy bildirməyi. Bir də ki, paylaşmaq deyəndə nəyi nəzər tuturam? Məsələn, dostunuza göndərə bilərsiniz ki, bax, bu məhsul var filan, yəni bu belə bir kanal var. Belə bir paylaşmağı zəhmət olmasa edin, yardımcı olun kanalın daha da böyüməsi üçün. Sizi maraqlandıran hər hansı bir sual varsa rəy bölümündə yazın. Yəni maksimum rəy çox olanda mənim də işimin effektli olduğunu YouTube qənaətinə gəlir. Ona görə də yardım edən hər kəsə təşəkkür. Hansı məhsulla və yaxud da eBay-dan hər hansı bir alış-veriş barəsində bir sualınız varsa, onu da yazın. Ümumiyyətlə, video necə alındı, belə videoların davamı gəlsinmi, fikriniz nədir bu video barəsində, rəy bölümündə yazın. Maksimum cavablandırmağa çalışacağım. İzlədiyiniz üçün təşəkkürlər, minnətdarım.